Doktor, deməli belə, söz uzatmayacaq. Mən oğlumla məsləhətləşdim. Hər halda uşaqların atası odur. O da istəmir, heç mən də istəmirəm. Çiçəyi abort elə, biz gedək. Qərarımızı vermişik. Mən bunu eləyə bilmərəm. Bilməzsən ki. Neynək? Mən də aparıb başqa yerə elətdirərəm. Başa düşün. Sab sağlam uşaqlara abort eləmək cinayətdir. Bunu heç bir həkim boynuna götürməz. Nə? Götürməz? Mən indi onu aparıb abort elətdirim. Sən də bax. Nə deyirəm? Sən, sən ol, mən də mən ol. As mənə də solmaz deyərləri, göründü mən onu nə tərəb ort elətdirirəm. Mən səni yaxın adam bilib yanına gəlmişdim. Eləmirsən, eləmə. Dur, az! Dur, düş qabağıma! Elə sənə cənnət neynir, əcəb edir. Dur, gör, dur! Yaxşı-yaxşı, aç bala. Ətrafına yaxşı bax. Yatmısan, fil qulağında. Sən burada zır-zır ağlayanda qızlar çöldə iş görür, Sən burada ağlayacaqsan, onun bunun qızı qapazlayacaq ərvi. Neyəcəksən? O deyək çiçək. O qədər zır-zır-zır-zır-zır-zır gecə-gündüz ağladı ki, axırda Elnurun belə canın boğazına yığdı, Elnur da bir təpik vurdu ona, Getdi, afəti götürdü, gəldi ki, elə dingildiyən lazımdır, neynirəm ağlayanı? Hə, bəs nə? Solmaz qaladı oradan, heç mən bula fikirləşməmişdim, ağlama gəlməmiş bir şeydən. Can, ağlama, bəs ona görə deyirəm ki, ağlama. Ağlı ol, az bir cəhulayı gic olma. Ay, başqarıb. İndi
özü ələ al. Bax, mənim sənə canım yanır, yoxsa demərəm nəyimə lazımdır. Belə bəzən, düzən, qeymin yaxşısın, qeyin, yemin, dolusun, boşuna təpik vur. Hə, bəzən, düzən, ərin də gələndə çayın çörəyin qoy qabağına, danış gül. Bala, sənin o anana yazığın gəlmir, hə? Nədir, istəyirsən ölsün o ana? Yox, istəmirəm ölməkdə. İstəmirsən? Yox. Onu da özünü yığışdı. Bildin? Eşidirsən məni. Gözünü başını sil, dur git keçin, üzünü yu. Bəzən, düzəl, saçını başını düzəld. Eşidirsən, düş, anan da yazıqdır. Yazıqdır, aşağıda nigarandı səninlə. Qoy görsün ki, sənin kefin köktür. Yaxşı? Yaxşı. Eşitdin? Hə, eşitdim. Gedim mən? Get, gəlirəm. Ay, sağ, bax belə, ağlı ol. Dur. Sevda, analizlərin hamısını verdim. Uzidən də keçdim. Afərin, yaxşı elədim. Maşallah, hər şey yaxşıdır. Hə, elə Uzi həkimi də elə dedi. Amma nə bilim, mən Sevda çox narahatam. Özümdə fikirləşdim ki, Sevda desə ki, hər şey yaxşıdır, yenə biraz rahat olardım. Narahatım, mən yaxşı, hər şey özüm darıxdım. Hə, şükür, çox şükür. Afət, hamiləliyin hələ təzədir. 2 ayına təzə keçmişsən. Analizlərin cavabı da hələ məlum deyil. Ona görə ancaq sənə vitaminlər yazdım. Cavablar məlum olandan sonra da nəsə lazım olsa əlavə eləyəcəm. Yaxşı. Yaxşı. Amma Sevda, bu dəfə də cinsiyyəti bilinmədi uşağım. Tezdir, Afət, tezdir. 3 ay tamam olsun, ondan sonra bilinəcək. Nə bilim, yenə də soruşdum da. Yaxşı, Sevda, mən gedim. Al, Uzi kağızı gələn dəfə gələndə mənə gətir. Yaxşı. Çox sağ ol, Sevda, hər şey üçün. Sən sağ ol. Sağ Alo, Elnur, salam. Necəsən? Elnur, ay Elnur. Uzidən keçdim, oğlumuz olacaq. Hə də, deyirəm ki, Uzidən keçdim və həkim dedi. Özümdən çıxartmıram ki. Gördün, Elnur. Bəs mən sənə nə demişdim? Demişdim ki, oğlumuz olacaq. İndi çıxıram klinikadan, gedirəm evə. Sən də gəl, evdə görüşərik. Yaxşı, hələlik, sağ ol. Hara qoydular ya bu telefonu? 100 dəfə demişəm. Bu kimdir? Alo. Hə. Salam, mələkim. Sizsiz? Hə, hə, salam, salam. Necəsiz? Biz də belə də Allaha şükür, Allaha şükür dolanırıq. Pis deyilik. Yaxşı olasız, şükür, şükür. Yaxşı olasız. Hə, hə, laf yaxşı. Hə, hə, bilirsiniz, biz biraz baş qarışıq oldu. Yox, yox, Allaha şükür, salamatçılıq deyə, biraz bu balaca uşaq
xəstələnmişdi, nasazlamışdı. Yox, yox, Allaha şükür, hər şey yaxşıdır. Elə bizim başımız uşağa qarışdı day. Bu məsələnin üstündə dura bilmədik də. Hə, bilirsiniz, uşaqlar müqəddəsdir də. İllahım da bizim evdə. Allah eləməmiş, Allah eləməmiş. Uşağın başından bir tükəski olsa, aləm qarışır bir-birinə. Hə, hə, hə. Hə, Allah köməyiniz olsun. Hə, yox, yox, narahat olmayın. Deyirəm, başımız qarışmışdı. Hə, bu məsələ ilə maraqlana bilmədik də, da belə bir qərara gələ bilmədik. Hə, yaxşı, indi atası gələr axşam. Bir də oturarıq, götür-qoy eləyərik, mən sizə dəqiq bir cavab verərəm. Olar? Hə, lap yaxşı, lap yaxşı. Yaxşı, yaxşı, sağ olun. Hə, inşallah, inşallah görüşərik. Sağ olun. Bu məsələdə qalıb ey belə. Gərək axşam sağ salamat. Elnur gələndə bir oturaq. Danışaq görək, nə edirik. Bunu həll eləyək, çıxsın aradan. Şimdi. Alo. Bəli. Aleyküm salam. Hə, mənim içindir. Hə. Yox, ey qardaş. Yox, yox. Yox, daha o işlə məşğul deyiləm daha. Ya bir sən mümkün deyil, daha alım var. Hə, hə. Yox, olsun. Bu elə işdir ki, qardaş, bu sən öl, mən ölə baxmır, bu alınmır. Hə, daha mümkün deyil, yox, üzürlüsəm. Mən o adama da demişdim, hə. Hə, bundan sonra yox, yox, olmayacaq, bizə, bitti. Nə oldu, sağ ol, sağ ol. Qaydı ki, gürgü mal ver eləyirdi, özümə biznes qurmuşdu. Mən gələ bu söhbət axşam evdə partladım. Nə? Yaxşı. Ana, ana, dur, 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 ana. Dur, dərmanımın vaxtı, tez. Ötürmək olmaz. Dur, dur, başıma dönüm, dur. Yatmamışam ki, qızım. Hə, gözlərimi yoxmuş. Keçirmək olmaz ya bu dərmanın vaxtını. Deyəm, bu saat, qızım. Ay, sən. İç, iç. İç, su iç. Keçdi boğazından. Şükür, çox sağ ol. Nəmiş? Anı. Maşallah. Gözümə elə yaxşı görsəndin ki. Doğrudan, anı. Yaxşı yəmin. Hə. Vallahi. Elə qəşən görünürsən ki. Sevindim, qızım. Nə bilmək, dayanam. Solmaz xala qalxdı otaqda, dayı mənə o qədər məsləhətlər verdi. Elə sözlər dedi ki, fikirləşdim ki, yox, haradasa düz deyib də, biraz baxmalıyam özümə. Mən də saçıma, üzümə əl gəzdirdim. Əminə. Nə oldu? Ay, ana, nə oldu yenə sənə? Yaxşı da qutar. Mən özümü gücünə əl alıram, gücünə özümü toxtadıram, sən də bir yandan. Ana, biz indi gücdə olmalıyıq, ələ bilməliyik, bütün problemlərimizə qalib gəlməliyik. Eləmə də belə də nə olur. Dur, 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 gedək. Gedək yeməyi. Gedək sənə yeməyi çəkim yeməyi, yaxşı? Gəl, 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 gəl. Ay, sağ ol. Gəl, gəl. Yavaş, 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 yavaş.
Buna bax, ey. Az qalıb evin yuxarı başına da ayaqqabı ilə keçə. Solmaz, o çay get qoy da bura. Ciyərim yandı, ey. Nə? Deyirəm ki, o çay qoy da bura. Yoldan gəlmiş, əmək ürəyim yanır. Susam. Doğrudan? Ürəyin yanır, ged öz və çay süz iç. Solmaz. Ya o çayı bura qoy, ya da getməyim üçün çay süz gətir. Hamiləyəmi? Nəvən istəyir, nəvən. Deyim biləsən, gün həkimə getmişdim, müayinə oldum. Nə olub? Nə tərsəz baxırsan üzümə? Baxıram ki, sən nə həyatsız, abırsız adamsan, ey. Mən heç bugünə qədər sənin kimi həyatsız görünməmişəm. Ay, solmaz. Qara günlərin qabaqdadır, ye. Niyə? Xeyirdimi? Elə bilirdin elə həmişə sən hegemonluq eləyəcəksən bu evdə. Nə? Begemot eləyəcəm? Ay, solmaz. Heç gülməyəm gəlmirdi. Sənə bir dənə xəbər verəcəydim. Dörd yanından çat verəcəydim. Amma day, keyfimi açdın, güldürdün məni. Yazıqsan, sonra keyfi qaraldırım. Yüz dəfə demişəm, mənə köhnə çay vermə də. Necəm? Begemot? Axşamın xeyir. Axşamın xeyir, İlçin. Necəsən? Necəyəm? Yaxşıyam. Sağ ol. Yaxşı hissəyirəm özümə. Şükür. Cənnət xala özün necə hissəyir? Ona da yaxşıdır. Şükür Allah, əvvəlkindən indi daha yaxşıdır. Şükür, yaman yaran qaldım onunla. Dərmanlarınız adını içirmi vaxtı-vaxtı? Hamısını, İlçin, hamısını. Həkim hansı qaydada yazıb, hamısını öz vaxtı-vaxtında verirəm. Narahat olmasın. Yaz elə, özündə də qeyd elə, vaxtı-vaxtında ver. Zəhər yersən arvadır. Yox, yox, zəhərəmərəm, verirəm. İlçin. İlçin. Nə olub? Yaxşısan, yorğun görsənirsən, fikirli görsənirsən, sözlü görsənirsən. Nə olub? Nəyin var? Haran ağrıyır? Açsan, sussan. Qız, bəs bir nəfəsə nə qədər sual verirsən? Dur, yavaş da. Heç nə üçün yaxşıdır da, nə madama fikirləşirəm mən? Nəyiniyim? Narahatam da sənə görə, ona görə soruşun. Gəl, sənə ciddi söhbətim var, mənim. Ciddi söhbət? Ciddi-ciddi söhbət eləyəcəksən də, nə deməksin? Sən deməksin ki, məndən boşanırsan, hə, İlçin? Bilirdim, məndən boşanmaq istəyirsən.
Nə boşanmırıq, sən dəlisən? Yox, boşanmırıq. Nə tər adamdır. Yox, başqa sözüm var. Söz demək istəyirəm, danışmaq istəyirəm. Mən üçün yaxşıdır. Ha, boşanmırıq da yəni, hə? Yox, nə boşanmırıq, sən? Yaxşı. Nə olub? Nəsə olub? Axşamın xeyir. Qapını da elə bağlamışsan, elə bil ki, bu dəqiqə oğru gedirsən. Nə olub, ay sürməz? Bala, oğru gəlib bundan sonra nə aparacaq? Apardığın aparıb da qızıllarımı, pullarımı. Əs olmazsan onlar bəsdir də. O halda da öyrəm, eməm, bəsdir. Tut bunu, içinə baxma. Nədə ay bala? Sənlik döv. Tut bunu. Ayıp ola, indicə oyaq idi, televizora baxırdı. Sakin ol da, nə olub, danışırsan. Ay, Nur, vallaha oyaq idi. Necə şirin yatmışım, əmi. Ay, Nur, gəlməsən? Hə, rəm, gəlmişəm, gəlmişəm. Ay, Nur, o indicə oyaq idi, bala. Sənla bəsdə əsəblənməm, bu xoş günümüz, eşitdi məni? Nə xoş günü, bala, xeyirdi mi? Xeyirdi. Bugün bizim xoş günümüzdür, başa düşdün, xoş günümüz. Nə xoş günü, bala, nə olub ki? Afət bunun həkimə getmişdi. Uzi də demişdi ki, sənin oğlun olacaq. Baş üstün. Nəmiş, sən yadındadır, mən sənə demişdim o... Rusiyadan ki, o mənə pul göndərməli idilər, ha. Yadındadır o məsələ, o söhbət. Hə? Yadımda da, demişdim də, demişdin ki, borcları var sənə. Göndəriblər. Ya, göndərdilər. Pulu göndərdilər, götürdün. Bəs nə oldu Elçin? Göndərmədilər, problem çıxartdılar, nə sən yarısını göndəndər, hamısını, nə oldu? Qız, başqa dönüm, səbirli ol, özüm danışıram da, deyirəm hamısını, nə oldu, özü vəlal, yaxşı da bu. Nədən yadımdan çıxı sözüm bu? Qız, göndəriblər, göndəriblər. Amma mən istəyirəm ki, bu pulu nəyəsə yatırdım, iş quraq, artıraq, bu məsəl üçün biz... Cavun adamlarıq da, yetkin insanlarıq, ailəyik, düzdür. Nə vaxta qədər biz qaynana qoltuğunda yaşayacaq, ha? İstəyirəm özümüzə bir ev alaq. Bizim də evimiz, yerimiz, yurdumuz olsun, ha? Elçin, nə danışırsan? Ev alırıq, axır ki, biz, hə, öz evimiz olacaq bizim də. Nə vaxt köçürük, hə? İstəyirəm, ev almaq istəyirəm, amma elə dərd orasındadır ki, o pul azlıq eləyir. Onun üstünü düzətmək lazımdır. Yəni, nə ilə? Yoxdur. Ona görə qəşə bir fikir gəlib beynimə, belə bir planım var mənim. Deyirəm, gəl sən mənlə bilək, kömək elə, bir deyəndə səndə 5 deyək, dəstək ol, aşağıda düşəndə danışaq. Nə danışaq? Mən bir yaxşı vaxt axtarıram, məqam deyim, izah edeyim, hamı yığılanda evi sataq. O, haradan çıxdı? Həkimə getmişdim. Uzidə dəqiqləşdi ki, Elnurun oğlu olacaq. Hə. Aaa! Aybala, ola bilməz, Nətər ola bilməz, baş düşmürəm. Həkim deyib ki, Afətin oğlu olacaq. Başa düşdün, başa düşdün. Mənə dolamam. Ay, Elnur, deyirəm ki, ola bilməz. Əsən ilə bəsdir, əsəblənmən anamla. Sən get, istəkənləri gətir. Get.
Tamam, get. Yoksa olmaz imkan yok. Ayrılmıyor. Valla olabilmez. Bu dünən sırağa gün kalıp ki sağa. Ne tez bilindi ki bunun oğlu da? Elnur. Nedir, nedir? Ay bala, bu seni aldadır, ola bilməz belə şey. Estağfurullah, estağfurullah. Nəyə aldadır, ha? Nəyə aldadırsa olmaz. Ay bala, yadındadır, çiçək hamilə olanda 3 ayından sonra biz bildik ki, qız uşağı da apardıq, rədd elədik. Bala, bu dünən sırağa gün uşağı qalıb, nə tez bildi ki, oğlan uşağı. Olmazsan, başa düşmürsən, anlamırsan, bayaq nə dedi? Dedi ki, gedinmişəm həkimə, Uziyə. Uzi deyib ki, oğlum olacaq, yəni bizim oğlumuz olacaq. Başa düşdün? Ay bala, valla sən dəli olmuşsan. Niyə dəli olmuşam, ha? Bəsdir də, bəsdir. Oş! Ha, bu nədir? Oğlumuz dərsən, bəh gəlir. Ay bala. Nədir? Ay bala, buna içmək olmaz, Əsli olmaz, eybi yox, bir dəfə olur. Nə olursa, qurban. Elcən, sən xəstəsən. Dəlisən sən, nə danışırsan, nə ev satmaq, ev satmaq nədir bu, haradan gəldi sənin ağlıba? Əqiz, mən dəli zat deyiləm, xəstə zatı normalam, yaxşıyam. Əksinə, mən indi ağıllanıram, indi ağlım başıma gəlir. Sən mənə denən görüm, bu ev sənin, atanın mülküdür. Hə, mülküdür. İndi bu ev satılanda buradan sənə də pay düşür? Nə, düşər də yəqin ki. Düşər də yəqin ki, yox, elə düşür. Hamıya nə tərtən, atamalı kimi düzgün, sənə də elə o qədər pay düşür. Düşür? Hə, əlbəttə düşür. Düşür. İndi qulaq as mənə. Bu ev satılır, pul üç uşağın arasında tən bərabər bölünür. Nə qədər Kamrana, nə qədər Ayaza, nə qədər sənə, bir qəpiyə artıq da yox, əksik də yox. Tən bölünür. Hər kəsi gedir öz-özünə nə alır, ev alır, nə eləyir, eləyir. İndi... Sən məni başa düş, ha? Mən səni fikirləşib, sənin xeyrinə deyirəm. İndi özün diqqətlə mənə qulaq as. İndi bu dəqiqə bu evdə gör neçə ailə yaşayır, düzdürmü? Ayıl Cirəz ailəsi, biz, Cənnət xala, hələ Kamran... Yaxşı, Kamran hələ bugün sabah evlənəcək, hə? Fikirləş də, fikirləş, fikirləş. Kimi alır, kimi gətirir? Camadın gözünün ağın qarası bir dənə. Əli ağdan qaraya dəyməmiş bir qız gətirir, düzdür. Nə olacaq? Hamballıq da sənə düşəcək. Sən də baş kimi eləyir, təzə gəlin işləyəcək, o pişirib, soyub, heç nə bilmir ki, sən bilirsən. Hamballığı da sən eləyəcəksən, evimiz də nəyə dönəcək? Restorana. Restorana yox, yataqxanaya. İndi denə görüm, belə şəraitdə biz yaşaya biləcəyik. Yox, heç, mən heç kimin hambalı olmaq istəmirəm. Maalesef, olur ki, indidən özümüzə gün ağlamalıyıq da. Bunun sonrası var. İndi birazdan, ya birazdan, ya nə vaxtsa vaxt düşəndə mən diqqətim oradadır. Hamı haçan bir yer doldu, mən söhbət açacağım, başlayacağım danışmağa. Sən də təbii ki, mənə kömək, dəstək, evin satılmağı, bölünməyi, ayrıca hərəmizin, hərəsinin öz evi bizim nətər əladır da. Oğlumuzun şərəfinə. Ay... Tut. Ay bala, ona olmaz, hamilədir, ay bala. Solmaz, sən alə, əsəblərin önünə mə. İçmək olmaz. Görmürsən bu şampan dövü, limonatdır. Sənə qədər ağlım işləndir, dəmə? Mən demişəm, oğlumla vuracam. Sənin qadın olurum. Yazıq sənin günü və bala. Sormaz, əlində çox saxlayma, apar qoydur. Biz keyfimizi də pozma, özümüz bilək. İçirsən, hə? Get də. Keyfimizə soğan doğramağa bir vaxt al. Oğlumuzun şərəfi. Leyla. Qızım, iş vaxt doktorum. Gedirsən, evə çıxaq. Yox, ana. Sən ged. Bəlkə mən Kamranla çıxdım. Çoxdandır bir yerdə iş yerə çıxmıraq.
Ha, danışmasan Kamran'la. Şimdi zengleşeceğim. Görev harada, necə görüşürük. Yaxşı, onda sen zengine danış. Ben bir dakika çıkayım, gelmirəm. Salam Kamran. Salam Ayla. Haradasan? Ne inirsən? Heç nə işləyəm, elə indicə müştərini düşürtdüm. 5 asılıqdır. Gözləyirəm ki, müştəri gəlsin. Müştəri mən. Gəl apar da məni. Hara getmək istəyirsən? Düzü fərqi yoxdur, hara olsa. Hara istəyirsən, apar məni. Darıxmışam. Necədə çıxırsan işdən? Geri klinikada. Nə vaxt istəyirsən, gəl. Yaxşı, onda mən çıxıb gəlirəm buradan. Sən də hazırlaş. Yaxşı, Kamran. Gözləyəcəm. Oldu hələlik. Yaxşı, oldu. Hazırlaş, gəlirəm səni götürməyə. Çoxdan da görüşmürük. Mən də razılaşdım. Yaxşı qızım, get. Leyla, bax. Mən istəyirəm ki, sən həyatda heç vaxt yanılmayasın. Çünki mən sənə xoşbəxtliyimi istəyirəm. Başqa işlə. Yaxşı? Bilirəm, ana, bilirəm. Görüşməliyik. Səni də hər dəfə dəng eləyirəm ki, gedək bizdən, amma bu dəfə deyə bilməyəcəm. Çoxdan da görüşmürük, istəyirəm. Baş-başa qalaq. Onsuz da mən getmək istəməmişəm ki, hər dəfə sən israr eləmsən. Hə, düzdür. Elə indi də məndən olsa bir yerdə çıxaq. Yox, çox sağ ol. Mən istəmirəm. Yaxşı, onda mən qaçım. Kamran aşağıda gözləyir. Hələlik. Sağ ol.